اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على نبينا محمد وعلى اله واصحابه اجمعين اما بعد السلام عليكم ورحمه الله وبركاته دير المسلمون Bugünkü mövzumuza başlıq olaraq Ey insanlar, Allah'a doğru qaçın başlığı qoyuldu. Bu əslində Qurani-Kərimdə Əzzəriyat surəsi 50-ci ayənin mənasıdır. Bəli, ey insanlar, Allah'a doğru qaçın. Baxın dəyərlim müsəlmanlar. Günümüzdə yaşadığımız ölkələrdə ara bir həyəcan siqnalı eşidirik. Elə həyəcan siqnalı ki, insanı qorxudur. O nə içində? Onu dövlətlər öz idarələrində o həyəcan siqnalını yerləşdirirlər ki, Allah qorusun. Düşmən hücum etsə, təhlükə olsa, biz insanları bu sığınacaqlara yerləşdirə bilək. Ona görə orta məktəblərdə, ali məktəblərdə gənclərə təlimlər keçirilir ki, o siqnalı eşitdisə qaçın. Durmadan qaçın. Hara? Hər kəs öz ərazisində dövlətin təyin etdiyi sığınacaqlara. Məsələn, metrolara, idarələrin altında düzəldirilmiş insan sığınacaqlarına və illə xər. Yəni yer altında gizlənə, gizlənəcək yerlər düzəldirlər. Bunun səbəbi nədir? Ölüm, ölüm gəlir üzərinizə. Yəni silahlar gəlir, silahlılar gəlir. Qaçın, özünüzü xilas edin. Baxın, dəyərlim Süleymanlar. Təsəffül edirsinizmi? Bizə hələ kiçik qorxudan belə təəllümlər keçirlər. Əslində o kiçik qorxudur. O Çox də fələkət deyil ağıllı insanlar üçün. Düşmən maksimum nə edə bilər? Düşmənin maksimum edə biləcəyi səni öldürməkdir. Halbuki cahil ölümün yox olmasını e, ölüm yoxluqdur deyə başa düşür. Mömin nə başa düşür? Ölüm yeni həyata qədəm qoymaqdır. Belədir. <coughs> Bu bizim üçün belədir, dəyərli müsəlmanlar. Deməli İnsanlar kiçik təhlükədən, yəni insan təhlükəsindən qaçırlar. Amma Allah Subhanahu taala isə bizə Qurani-Kərimdə Allah da bizə deyir: Qaçın, qaçın. Hara? Gəlin ayəni oxuyaq və sonra ayənin ətrafında biraz dövrümüzlə e, müqayisə edək özümüzü. Az-Zariyat 3-cü ayə. اعوذ بالله من الشيطان الرجيم ففروا الى الله اني لكم منه نذير نذير مبين ولا تجعلوا مع الله الها اخر اني لكم منه نذير مبين الله سبحانه وتعالى عز رسولنا خبر دار insanlara اداره ان demişdi. Allah'a doğru qaçın ey insanlar. Allah'a doğru. Mən sizi açıq-aşkar qorxuduram. Subhanallah. Mən sizi açıq-aşkar qorxuduram. Nə ilə? Nəfsinizlə. Şeytana təslim olarsınız ha. Qaçın Allah tərəf. Buradakı qaçın sözü əslində böyük bir təhlükənin içindəyik xəbərdarlığıdır bizə. Bəli, bəli. Böyük bir təhlükənin içində necə biz bunu böyük təhlükə görməyək ki? Gözün hara baxır, haram görür. Kiminlə oturursan ki, Allahı sənə yad etsin, sənə dünyadan danışır, ya dərdindən danışır, ya yaşanacaq bir şeylərdən danışır eyni dünya sonu dünya her tərəfi dünya hər tərəfi nəfs arzular şəhvət təkəbbür kin nifrət subhanallah hara qaçaq biz bəli qaçış Allah'a doğrudur dəyərlı insanlar Allah'a qaçın oturub qibət etməkdən Allahın kitabına qaç oturub boş-boş söz danışmaqdan Get xeyirli biri iş gör. Get yoldan əgər bir maneəni götürsən yoldan. Görsən ki, misal üçün bir mismar yerə düşüb. Düşünsən ki, bu mismar kiminsə övladının ayağına bata bilər. Kiminsə maşınının təkərinə bata bilər, onu xərçə sala bilər. Bəlkə də ailəsi üç, üç, üçün 3-5 manatcını çölə çıxıb. O bu əziyyətə düşməsin deyə yoldan bir maneəni götürmən sənin üçün. Daha xeyirlidir oturub boşboş -boş sözlər danışmaqdansa Allaha qaçın ey Allahın qulları. Daha doğrusu Allaha qaçaq. Allaha qaçmaq nə deməkdir? Hər bir işdə işin iki tərəfi var. Ya şeytan tərəfidir, ya Allah tərəfidir. Sən evindən çıxmısanssa, ola bilsin ki, haram bir işəsin çıxmısan. Ya gibət etməyə gedirsən. Ya bir xəta iş görməyə gedirsən. Deməli şeytana tərəf gedirsən. Yoxsən evindən çıxmırsansə, ailəvin ehtiyacını ödəmək üçün bir şeylər qazanasan, ailənə gətirəsən və yaxud da ki məscidə gedib namaz qılasan, Quran oxumağa gedirsən. Bu Allaha qaçmaqdır. <laughs> Maraqlısı nədir? Allah Subhanahu taala burada Fəfir deyir, qaçın deyir. Gedin demir. Demədi Allah tərəf ged. Dedi Allah tərəf qaç. Qaçın etsindi təhlükə içində. Dayansın təhlükəyə düşəcəksən. Dayanma. Bəli, dayanmayaq ey Allahın qulları. Allahın haqqını bir tərəfdə gördünsə ora qaç. Təsəffür edirsiz azam verəndə deyir hayya alassala namaza tələs demir namaza gət tələs deyir çünki namaz qılmağa tələsəllər cahil necə başa düşür qılaram da qılaram da bax heç ac olanda demir yeyərəm də və ya hətta ki ehtiyacı olanda ona e, Var dövlətin ünvanını göstərəndə demir gedərəm arada. Eşidən kimiçi filan yerdə filan şeyi verirlər, hamısı növbədədir. Növbədə də qırğın qiyamətdir. Niyə? Çünki orada bir şeylər verirlər ona. İndi gör sənə Allah nəyi təklif edir? Allah isə sənə deyir, mənə doğru qaç. Namazdırsa, namaza tələs. Günah etmişənsə, tövbə etməyə tələs. Bu telas sözlerini bilirsiniz kim deyir bize? Bu telas sözlerini bize bütün işlerde telasma deyen Rabbimiz deyir. Her işte bize deyir telasma. Sabirli ol. Döz. Ümürlü ol. Her şeyde deyir. Ama ahiret işlerine gelendeyse, yani seni xilas edecek işlere geldik isə, bize deyir telasın tövbe etmeye. sən günah edirsən etmisən deyirsən ki gərək arada bunu yığışdıramı misal üçün testes e, ağzıma and qisməyə gəlir və yaxud da söyüş söyür söyüş hökmən deildir ki axlaqsız olsun adı söyüş belə e, etik qaydaların içindəki söyüşlər də var da misal üçün heyvan adı ilə birini səsləndirmək Ha, hə, yəni bu da söyüşdən gedir də. Çünki əks tərəf buna qəzəblənirsə, o söyüşdən gedir. Söyüşün var axlaqsızlığı, o daha o heç bir insana yaraşmaz. Amma bir də var, məsəl heyvana bənzətmə insanı. Hə, yəni bu da söyüşdür. Amma yaxşı deyil. Çox ə, lətifə danışmaqdır, boş-boş danışıqlardır, söhbət arası yalan danışmaqdır. Tutaq ki, bunlar dilimizdə çoxdur. Çoxdur dilimizdə. Ha, hə, bunu tərcətmək üçün tələs. Yığıştıracağıyam özümü, demə 40 yaşım olsun, filan il keçsin, filan toy olsun sonra. Demə bunu, bunu həmin et. Çünki Allah sənə həyəcan siqnalı verir. Həyəcan siqnalı. Həyəcan siqnalı nədir? Ölüm mələyi gəlir. Ölüm mələyi gəlir. Başına bomba yağmayacaq. Bombadan qaça bilirsən. Yer altlarında gizlənə bilirsən, atomda atılsa gizlənə bilirsən. Ölüm mələyi gəlir, hara girsən orada səni tapacaq. Kimə sığınsan onun içindən çıxardacaq səni. Nəyə sığınsan səni oradan çıxardacaq. Ölüm mələyi gəlir. Hara aparır səni? Allah sənə qaç dediyi yerə. Allah sənə dedi, nə qədər həyatda sən qaç mənə doğru gəl. Sən mənə doğru gəlsən, mənəm sənin himayədarın. Mənəm sənin sahibin, mənəm sənə verən. Nə istəsən məndədir. Sən isə hara qaçırsan? Hara qaçırsan şeytana? Hara qaçır bizim insanlarımız günərzində? Allahı qoyub şeytana doğru qaçırıq. Rəbbimizi qoyub nəfsimizə doğru qaçırıq. Allah da bizə bir iş təklif eləyir, nəfsimizdən də bir şey keçir. Nəfsimizi önə verir, veririk. Niyə ürəyim istəyir? Və ya o da ki, uşaqdır də istəyir, ver də. Hələ bu, hələ bu azmış kimi biz özümüzü məhv etdiyimiz halda bəzən uşaqları məhv edirik. İnanırsınız? Yəni bəzən bəlkə də sizlərə də bu rast gəlib. Bəzi insanlar vardır ki, az yaşlı uşağı güya gülüşlü görünsün deyə söyüş söydürür dostlarını. Əmini söy, dayını söy, O da dayısını söyür və hamısı gülür, utanmadan bunu video görüntüyə də çəkib, hələ bir sosial şəbəkələrdə də paylaşırlar. Və yaxud da ki, uşağa, uşağın ağzına siqaret qoyub şəkil çəkdirirlər. Bu insan gör nə qədər cahildir ki, Allah deyil, qaç haramdan. Bu isə harama, uşağa, uşağı haramla birlikdə xatirə şəkli çəkdirir. Bilirsən buna qorxunc bir şeydir? Sənin bu gün uşaq deyil. Məsəl üçün 8 aylıq uşaqdır. Heç o siqaret çəkən deyil ki. Bəli, hele belə qoymusan ağzına. Sənə belə gəlir. Sən bilirsən şeytanın planlarını. Mən də bilmirəm. Amma gördüklərimizdən bir-ikisini danışaq. Sən bu gün uşağın ağzına çörpə deyə siqaret qoyub şəkil çəkdirdin o uşağın sabahları 15-17 yaşında şeytan ona deyəcək sən bilirsən necə oğlansan sənin 8 aylığından ağzında siqaret olub sən bax belə kişilərdənsən siqaret çək ha o da onun xatirələri oyanır mən uşaqlığımda mənim belə xatirələrim var indi mənim 18 yaşım var yenə də ağzımda siqaret var 50 yaşım var başqa şey olacaq ağzında və sonra başqa şeylər olacaq damarında haramda haramda Deməli sən ən sonuna qədər şeytan səni aparmaq istədiyi narkotikanın sonunda özünü qəsd edəcək nöqtəyə qədər aparacaq. Və axırda sən uçurumda. Yəni özümü asınmı? İpi boynuva salmısan. Özümü asınmı? Bu alçaq həyatdan qurtulum özümü ucuz tutdum, ailəmi ucuz tutdum, məni sevənləri ucuz tutdum, həyatımı məhv etdim. Bax, ip boynunda, yadıva sal, səni bu ipi boynuva salan birinci atan oldu. O sənin ağzına siqareti qoyanda bu günə düşəcəyini düşünmədi. Sən niyə uşağını Quran oxuyarkən xatirələrini, niyə uşağın Allah'a səcdə edərkən xatirələrini xatırlamırsan da, uşağı niyə bununla tərbiyələndirmirsən də? Sən qorxmadan uşağını bu təhlükəyə atırsan. Sənə desəcə ki, e, filan otaqda virus var, xəstə adamlardır, hamı virus. Biri hepatitdir, biri verəmdir, biri nə bilim qoturdur. Hamısını bir otağa salıblar. Heç uşağını salarsan ora. Heç özün girərsən ora, heç vaxt. Oradan qaçarsan. O ətrafda qalmazsan. Qaçarsan ki, burada xəstəlik var. İndi Allah sənə deyir, qaç. Harada haram gördün, qaç, oynama onun ətrafında. Hələ bəziləri deyir, toydu, orada rəqs edirlər, şarab verirlər, oğlan qız rəqs edirlər. Mən də o toyə getmişəm. Mən onlara qoşulmuram. Olarmı, ayrı bir yerdə oturum. Ey Allahın qulu, bəlkə də sənə bucur cavab verilsin. Bayaq dediyimiz kimi, əgər bir bir saray xəstə adamlar olsa, sən gedib ayrı otururam deyib orada oturub heç yemək yeyərsənmi? Biz bunu koronada gördük. Ana övladından qaçırdı. Bir-birlərindən ağzını bağlayırdılar. Ana övladının qabında yemək yemirdi. Birdən uşaq xəstə olar mənə keçirdər. Dünən öskürürdü. Bax, budur. Deməli biz xəstəlikdən belə qaçırıq. Amma Allahın bizə xəbərdar etdiyi təhlükənin isə düz gözlərinə baxa-baxa gedirik, içinə giririk, hələ bir deyirik, mən onlar edəni etmirəm ki. Sənə belə gəlir onlar edəni etmisən. Sən onlar edəni etməsən də əgər çox güclü olsan, etməsən də sənin bütün xəyalların onunla birlikdədir. Ham xəyalların onlarla birlikdədir və şeytan sənin xəyallarına bir şeylər yerləşdirir. Zamanla onu aktivləşdirəcək. O toyda birini sənə göstərəcək. Sənin xəyallarında o qalacaq. Sonra bir iş görəcəksən onun üçün və sonunda öz bildiyini edəcək. Başlanğıc oradan başlamışdı. Elə şeylər vardır, dəyərli müsəlmanlar. Allah isə bizə deyir, qaçın. Harada haram gördüz qaç Allah tərəf. Get Allah'a, sığının Allah'a, dəyərlü müsəlmanlar. Bizim xilascımız Allahdır. Dünya deyil, dünyadakı işlər deyil. Bunlar bizim cüz'i ehtiyaclarımızdır. Dünya bizim cüz'i ehtiyacdır. Bizim həyatımızın əbədi hissəsi ölümdən sonra başlayır. Ölümdən sonra əbədi hissə başlayır. Nə yığmışıq biz? Hələ nə yığmışıq? Heç nə. Heç nəyimiz yoxdur. Çox təhlükəli vəziyyətdəyik. Səfər edirsiniz. Əlimizdə, əlimizdə çox cüzlü bir şeylərlə biz əbədi yaşamaq həyatına doğru getmək istəyirik. Çətindir yollar, uzaq yoldur. Səfər çox uzaqdır və səfərin hər addımı çox təhlükəlidir. Ölüm mələyi, onun səndən can alması, damarlarını çəkir bədənindən çıxartması, sənin bütün yaşadıqların burunundan gələn andır ölüm vaxtı can verəndə. Ondansan qaç. Hələ bu azmış kimi təzə bunun ağrısından qurtulmuşdun, qəbrin əzabı başlayır. Hələ bundan təzə qurtulmuşdun, məhşər hesabı başlayır. Dayanmadan bizi təhlükə gözləyir. Amma bir qrup insan var ki, bütün bu təhlükələri aşacaq. Daha doğrusu Allah onu aşırdacaq. Allah deyəcək: "Ey mənim mələklərim, bu qulum var ha, bu bütün həyatını mənə qaçdı." bütün həyatı boyuma doğru qaşdı. İndi bunu sevindirin. Çünki Allah Subhanahu taala deyib: Mən heç vaxt bir qulumda iki qorxunu yaşatmaram. Dünyanın da qorxusun, axirətin də qorxusun. Heç vaxt yaşatmaram. O qul ki, dünyada qorxdu, mənim yanımda qorxmayacaq. Kim ki dünyada qorxmadı, mən onu qorxudacağam. O görəcək ki, qorxu nədir. Sən Allahdan qorx. Həmişə Allaha qaç. Həyatının bütün işlərində Allaha qaç. Biri ilə hadisə oldu. Allaha qaç. Gör o hadisədən hansını etmək daha-daha yaxındır, daha münasibdir? İntiqam almaq münasibdir, yoxsa səbir etmək? Əgər səbirdirsə, döz. Allaha qaç. Allah nə deyib onu et. Ah, Allahın kitabını aç, oxu və sakitlik tap. Evlenme istəyirsən, Allaha qaç. Evlənərkən Allaha qaçmaq nədir? Elə bir kızı, elə bir oğlanı seç ki, onunla Allah deyib yaşayacaqsan. Yoxsa zəngindir, çox gözəldir, amma dini yoxdur deyib, evi yox, o düzələr, demə, düzəlməz. Seni ayar ha, seni ayar, ehtiyatlı ol. Allaha qaç her işinde. Bizneslə məşğul olmaq istəyirsən. Görürsən ki, orada bir az təhlükə var. Ya bangecidir, ya şarab satılır o, o onun içində, oralarda bir şeydə. Deməli təhlükə varsa, Allaha qaç. Allahı seç, Allah sənə yol göstərəcək. Bir tikə çörəyi tapacaqsan. Bin tikə çörəyin olacaq ey Allahın qulu. Çox çörəyin olsun deyə özünü məhv etmə. Şeytana qaçma. Sənin gücün çatmaz şeytana. Sənin işin deyil şeytanla baş başa qoya biləsən. Şeytan çox praktikalı, güclü, yaşı çox. E, yəni güc Allahdan güclü deyil, məndən güclüdür. Ona görə mən şeytanla əgər birbaşa döyüşə girərsə həkmən udzaram. Mənim ona gücüm çatmaz. Mənim var filan qədər yaşım. Onun var 100 minlərlə yaşı ilə görün nə qədər böyüdü. Mən görmüşəm bir neçə adam o görüb Adəm əleyhissalamdan bu günə qədər var olanları. Hansımız daha praktikalı, hansımız daha təcrübəliyik? Ona görə də mənim işim deyil onunla baş başa qoymaq. Mən Allah'a qaçım. Allah isə məni ondan qoruyacaq. Yolumuz budur, dəyərli müsəlmanlar. Allah Subhanahu taala da burada bizə Bu həyacanı siqnalını verir və ayanın ardında da deyir növbəti ayədə. Heç vaxt Allahdan başqa ilahlar özünüzə tutmayın. Və la təcəlu məəllahi ilahan axər. Heç vaxt Allahdan başqa ilahlar özünüz üçün əslində burada təcəlu etməyin. Yəni düzəltməyin, ortaya bir şey çıxartmayın. Yəni Allahdan başqa heç bir ilah tapmayın tapınmayın, düzəltməyin. Ocaqlar düzəldirlər, şəkillər düzəldirlər, maşından asırlar. Bunların hamısı ilahdır. Ey Allahın qulları, deməyin bu filankəsin şəklidir, hörmət olaraq. O sənin ilahındır. Əgər sən ona etiqad hörməti edirsənsə o ilahdır. Kimin şəkli olur olsun. Baxın ha, kim sözü gedir çıxır Allahın rəsuluna qədər kimi düşünüblərsə yırtd, yandır. Deyirlərsə Allahın Rəsulunun rəsmidir, yırtd onu, yandır onu. O Allahın Rəsulunun rəsmi deyil. Əgər onu bənzədib çəki bilərsə də, sən onu yırtdı və yandır. Bilirsən bu kimin adıdır? Bu Əli ibn Əbu Talibin ləqəblərindəndir. Daşlar dağından Əli, bütlər dağından. Çünki o daima bunu deyirdi. Oğlu Həsən Radiyallahu anhu ya da ölərcə bunu vasiyyət etmişdi. Ona deyir oğlum, sənin baban Muhammed sallallahu alayhi ve sellem mənə bir şey vasiyyət etdi. Mən onu həyatım boyu tətbiq etdim və sənə də onu tövsiyə edirəm. Oğlum, harada dik daş gördün, aşırdı. Dik daş nədir? Hörmət olunan daşlar. Hörmət olunan qəbirlər. Yəni hörmət onunla necə ziyarətgah. Bizim də atamızın qəbri var. Qəbirləri dağıtmazlar. Amma hörmət onunla qəbir nədir? Pul yığırlar üstündə. İnsanlar gedir orada Allaha şərik qoşurlar. Əli ibn Əbu Talib deyil. Harada gördün belə yer dağıt. Harada rəsim gördün yırtd. Deməli, çünki bu nədir? Deyil, çünki bütün müşrikləri aparan yol burdan başlayır. Əvvəl şəkilin çəkirlər sonra onu sevirlər, sonra onun Allah'a ortaq qoşurlar və bu bu iş başlanğıcı heykəldən, şəkildən, qəbirdən başlayır. Bəli, qəbir icazəlidir, deyil danışdığımız kimi. Bir qarış hündürlüyündə qəbrin ətrafını qaldıra bilirsən ki, ayaq altında qalmasın. Və salam, daha bundan başqa bir şeylər deyil. Hündür daşlar qoymaq nələr-nələr. Mövzumuz o da deyil. Mövzumuz budur ki, Ali ibn Abu Talibin, yəni bizim hamımızın hörmətlə adı gələndə sayğı ilə tanıdığımız şəxsin hələ onun bir ləqəbinə bax, dik daşları aşırdan, rəslərləri yurtan belə olmaqla biz öz dinimizi qorumuş oluruq. Allahdan qeyri ilahları ehtimalını ailəmizdən, evimizdən təmizləyirik. Biz gedib cəmaətün rəssimlərini yollarda yırtmayacağıq ki. Bizə lazım olan nədir? Evimizi təmizləyək. Və gücümüz, sözümüz keçən evləri təmizləyək. Yəni hansı evdə sənin sayğın varsa, o evə getdinsə, o evi təmizdə. Şirkdən, küfrdən, bidəətdən təmizdə. Qoy o evin əhli imana doğru qaçsın. Bəli, dəyərli müsəlmanlar. Allah'a doğru qaçaq. Bütün həyatımızın hər bir sahəsində yalnız xilas Allah'a doğru qaçaanlardır. Kim Allah'a sığındısa, ən etibarlı yerə sığınmışdı. Yəni onu dünyanın heç bir təhlükəsi məhv etməyəcək. Necə ki, insanlar sığınacaqların ən etibarlısına girəndə rahatlıq tapır. Halbuki göründü Allah'a sığınanlar necə rahatdır. Allah Subhanahu taala Her birimize Allah'a sığındıktan sonraki rahatlık var ha onu yaşatsın. Ve selamü aleyküm ve rahmetullah ve berekatü